Salam əziz dostlar, əziz qardaşlar. Bax, bu gördüyünüz heyvanlar satılır. 450 baş heyvan. Birinci, ikinci qarına yanaşı şəhlər. Xahiş edirəm, kanala abunə olun, like verməyi unutmayın. Yeni videolardan yəni xəbərdar olmaq üçün. Bax, gördüyünüz heyvanlar qardaş. Əksəriyyəti birinci, ikinci qarına şişəkdir. Deyə bozqirə şişəklər baxırlar. Baxın, qardaşlar. Görürsünüz bunları. Hamısı şişək. Yani içinde bir de o zayıf heyvanlar var, o da yani çoban heyvanlar. İçinde 15 tane koçu var. Üç yüzü birinci, ikinci karnına şişe etti. Boz şişeye var. Birinci karnına. Güzellik de güzellik. Bəh, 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 bəh. Şehre bak. İçinde bir 50'ye kadar daki balalısı var. Deyə bunların hamısı birinci qarına şişək. Deyə boş şişəyə var. Bəh, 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 bəh. Deyə birinci qarına şişək. Aslında böyle boş kere şişekler var ya kardeş. Her gece doğur. Bir ikisi doğur. İnşallah əlaqə nömrəsi də yerləşdirəcəm, əlaqə saxlaya bilərsiniz. Gələ, gələ, gələ! Bunlar hamısı şişək. Dana değil dana.